Salam, əziz izləyicilər, sizlərdən gələn müraciətləri nəzərə alaraq bugün çox vacib bir məsələyə toxunmaq istəyirəm. Soruşursunuz ki, niyə siz Asus'un rəsmi satış nöqtəsi ithalçısı ola-ola bəzi mağazalarda, hətta saytlarda eyni modellərin qiymətləri sizdən qat-qat aşağıdır. Bəzən bağlı modellərdə fərq 500, hətta 1000 manata qədər çatır. Səbəbini isə sizə indi sadə bir misalla izah edəcəm. Getdik. Ay maşallah, görün nə qədər ROG Zephyrus modelləri var. Maraq üçün gəlin elə bu ROG Zephyrus M16 modeli ilə daha yaxından tanış olaq. Gördüyünüz kimi burada qiymət 3099 manat, bizdə isə eyni zavod kodlu məhsul endirimlə 3699 manat, yəni 600 az yen daha baha. Güya sərfəli qiymətə təklif edirlər, amma əslində bu model onlarda heç yoxdur və heç vaxt da olmayıb. Gördüyünüz kimi stokda məhsul yoxdur. Deməli, müştəriləri çaşdırmaq üçün bizdə olan məhsulların əksəriyyətini daha aşağı qiymətlərlə saytlarına əlavə edib və bu yolla müştəri cəlb etməyə çalışırlar. Müştəri isə həmin modellə maraqlananda, həmin modelin bitdiyini deyib, müştəriyə başqa bir modeli satmağa təklif edirlər. Sözün açığı, bu çox xoşa gəlməz bir hadisədir. Müştərilərin etibarı ilə belə manipulyasiya etmək olmaz. Başqa bir məqamı da deyim sizə. Asus'un premium segment hesab olunan ROG modelləri istehsalçının 2 il rəsmi zəmanəti ilə satılır. Əgər hardasa bu məhsulları 1 il zəmanətlə görürsünüzsə, deməli həmin məhsulların rəsmi zəmanəti yoxdur və siz gələcəkdə müxtəlif neqativ hallarla rastlaşa bilərsiniz. 3-4 min manat pul verib notebook alasan, sonra da müxtəlif maceralarla üzləşəsən. Gördüyünüz kimi mağazamızda Asus'un premium segmenti hesab olunan ROG modelləri geniş çeşiddə mövcuddur və ən əsası 2 il rəsmi zəmanətlə satılır. Belə geniş çeşid harda var? Təbii ki, yeniliklər ünvanı Asus Print Store-da.